Qartalın sərhədləri daxilində bütün torpaqlar bizimdir. Ərazi bütövlüyü bərpa olunmuş bir millətik, xalqıq, dövlətik. Tam suverenliyimiz. Salam, İslam, eşidirəm səni. Zəhmət olmasa bizə ən son məlumatları ötürərsən. Hətta biz görürük bu dəqiqə canlı bu prosesi. Nələr baş verir orada? Bəli, nəhayət Azərbaycan xalqının gözlədiyi həmin gün. Nəhayət Azərbaycan xalqının gözlədiyi, səbirsizliklə gözlədiyi həmin an gəlib çatdı və əsirlərin dəyişdirilməsi prosesi start götürdü. Qeyd edək ki, biz səhər saatlarından etibarən... Bəli. Siqnal itirdi. Azər müəllim, bir siqnal itir. Siqnal itmir əslində, biz sizi eşidirik. Təbii ki, canlıdır və bilirsiniz ki, hansı proses baş verir. Bu kimi hal anlaşılandır yəni. Buyur İslam, davam edək əzizim, davam edək. O gözəl xəbərləri ver bizə. Sağ olsun, sizi və tamaşaçılarımızı salamlayırıq. Bəli, qeyd etdiyim kimi biz hazırda Qazaxda, Qazaq ərazisində Azərbaycan-Ermənistan dövlət sərhəddindəyik. Neytral bir ərazidəyik. Bu ərazidə bugünlərim əsirlərin dəyişdirilməsi üçün məhz bu ərazi seçildi və biz səhər saatlarından etibarən bura gəldik, bu prosesə canlı şahidlik etdik. Qeyd edim ki, Azərbaycan tərəfi Azərbaycanda saxlanılan 32 erməni hərbiçisini... Qardaşlar, canlıya çıxanlar, tez çıxsın canlıya. Bir dənə canlıya çıxan səbrin olsun. Bəli. Canlıdaydı. İslam, biz davam edək. 2 əsrimizin 32 əsri müqabilində dəyişdirilməsi prosesi. Təhvil verib, əvəzində isə 8 aya yaxındır Ermənistanda əsirlikdə saxlanılan Akşin Bəbirov və Hüseyin Axındovu azad etməyə qarşısına məqsəd qoymuşdu və bugün Azərbaycan dövləti bu məqsədinə nail oldu. Artıq əsrlərin dəyişdirilməsi prosesi başa çatdı. Göstərdiyim, bax, bu ərazidə dəyişdirilmə prosesi başa çatdı. Dövlət Sərhəd Xidməti, eyni zamanda Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən bu proses həyata keçirildi. 32 erməni hərbiçisi bu əraziyə gətirildi. Eyni zamanda, yəqin ki, kadrlardan da izlədiyiniz kimi, Akşin və Hüseyin Axundov da bu əraziyə gətirilib. Buradan Azərbaycan tərəfinə təhvil verildi. Proses biz canlı olaraq yerindən izlədik. Hələlik... Burada müşahidələrimiz bundan ibarətdir. Növbəti saatlarda daha ətraflı məlumat verəcəyik. Təşəkkür edirəm İslam və İslam dedi ki, bu proses artıq baş tutub. Mən Akşinin, Hüseyinin, anasının simasında bütün xalqımıza, millətimizə, evlərimizə gözlərimiz aydın olsun deyirik. O analarla yenə deyirəm, ürəyimiz döyünürdü və təşəkkürlər Ali Baş Komandan. 2 nəfərə 32 nəfər və bu da qiymətlidir. Azərbaycan dövləti üçün necə əzizdir. Qiymətlidir hər bir vətəndaşımız. Hər bir vətəndaşımız bizim üçün dəyərlidir və söz verilib, verilən sözlər tutulur. Heç bir qisasımız qiyamətə qalmayıb, heç bir işimiz yarımçıq qalmayıb. Ölkəmizin ərazi bütövlüyü tam bərpa olunub. Bütün Azərbaycan ərazisində, Qartalın sərhədləri daxilində dörd bir tərəfdə Azərbaycanın 3 rəngli şanlı bayrağı ucaldılıb, dalğalanır və əskərlərimiz də Ali Baş Komandanı onun müzəffər ordusunun tapşırığı ilə göz bəbəyi kimi ayıq sayıq 24 saat bu torpağın sərhədlərində xidmət çəkirlər. Bir daha təşəkkür edirik biz ölkə başçımıza, biz ona inanan vətəndaşlarımıza, bu da çox önəmlidir.